Hər yerimizin acısı vermişik. Neçə kərəmlən prezident aparatlarına getmişik. Lap yuxarıda çıxmışam, ərizə vermişəm. Heç bir qanuna baxan olmadı. Zorla torpağımı əlimdən aldılar. 2017-də. Kim tərəfindən aldı? Kim tərəfindən? Başçı tərəfindən, Ramin Həsənov tərəfindən. Polis qalmadılar, bax bu vaxtı tökdülər bizim qapıya. Ramin Həsənov kimdir? Pencəcəyəmiş. Çünki turaldı, Nəcib Allah, nə bilim, başım çıxmır. Pencəcəyəmiş üçün. Dilim də gəlmir deməkə. Onlar aldılar, duya-duya, mənim 95 yaşlı torpağımı mənim əlimdən aldılar. 70 nəfər ailə hamısı oradan dolanırdı. Uşaq, böyük, hamısı oradan dolanırdı. Sahəsindən pamuğa kürdük, qoyun saxlayırdıq, mal saxlayırdıq, taxılımızı, yoncamızı əkürdük. 70 tənə fəhlə dolanırdı. Özə fermer təsadüfatı, məni fermerimi dağıtdı. Neçə il idi artıq fəaliyyət göstərdiniz o torpaq sahəsində? 96-cı ildən biz orada fəaliyyət, ondan da qabaq olmuş. Fermer təsadüfat 96-cı ildə. Olan dəsəlindir. O yasaqda olub. O torpağı sizə kim vermişdi? Bizi Heydər Əliyev tərəfindən verilmişdi. Rəhmət Yuluyundan? Bəli, təklif o buyurmuşdu. Özü də kişinin hər bir yadın gəldi, bəyəndi, ona sənət də verdi. 99 illik ona sənət verdi. Onu da pozdular, bəlkə də torpaq əmdəsində qalır belə. Buradakılar pozdular. Torpağımı iki dəfə əlimdən aldılar torpağımı. Kimlər aldı sizin üçün torpağı? Kimlər aldı? Valla məmurlar. İndi pisadı mənlə o yasaqda qonşudur həmin məmur. 100 hektar torpağımı əlimdən aldı. Qalandı ki, bunlar aldı. Ramin Həsənov. Polis gücü ilə aldılar əlimizə. Düvə-düvə. Balalarımı tutdular, apardılar, saldılar. İndi də Allah and olsun cərimə verirlər. Mən pensiyamla mən cərimə verirəm. 800 manat cərimə verirlər. Nəyə görə? Dili belə döydülər, atdılar maşına ki, biz torpaq vermirdik. Ona görə. Döydülər məcbur, hamısını atdılar maşına. Uşağımın birinin qabırğasını sındırdılar, and olsun Allahın bizimlə. Birinin boynunda da dumunka ilə vurmuşdular. İki uşağın ataqsızdı. Qaynılır. Məsələ ilə bağlı Daxili İşlər Nazirinə şikayət eləmişdiniz? Hamısını eləmişdik, heç kəs baxmır. Məktubla gəldi, başçı da çağırdı, Allahın dostu getdik, prokuror da getdi, ondan sonrasına rəisi də getdi, bizi qorxudu. Sizi belə də vermir torpağı mənə. Sizə hədə qorxu gəldilər? Bizə hədə qorxu gəldi. Niyə məndən şikayət veribsiniz? Biz dedik, başqa şikayət vermək, biz torpaq tələb eləyirik də. 11 baş ailəyəm mənim evin içində. Hamısı da var 4 baş ailədir, hərəsi 2-3 uşaqlı. Siz bildirdiniz ki, Həsənov Ramin tərəfindən sizin torpaq sahəviniz hal-hazırda fəaliyyəti ondadır. Bundadır, hə. Yəni, Həsənov Raminlə yəni, siz özünüz əlaqə şəxsini saxladınız mı? Yəni, bu torpaq sahəsi 96-cı ildən bəri bizlədir. Dedik, o sözün qarşı. Dedik, heç kim baxmadı, Allahın dostu, heç kəs baxmadı bizim üçün. Ramin yəni, tərəfindən sizə nə deyildi? Yəni, bu torpaq dedi, mən pulunu almışam, yoxsa mənə dövlət tərəfindən verilir? Dövlət tərəfindən yox, dedi, torpağı mən almışam. Pulla almışam. Bilmirəm nə ilə alıb, dedim. Almışam torpağını. Hər yerimizi acısı vermişik. Neçə kərəmlən prezident aparatlarına getmişik. Lap yuxarıda çıxmışam, ərizə vermişəm. Heç bir qanuna baxan olmadı. 3 gün bizə gün vermədilər polislər. And olsun Allahın birliyinə. Hökumət intihar ərizəsinə qol çəkir. Özümün də 11 uşağım var. Allah canınızı sağ eləsin. 11 evlat böyütmüşəm, bax o torpaqda. Onun tək biri qol çəkdim məndən, o intina ərizəsinə, polis gücünə saat 9-da. Mindirdilər zor gücünə, apardılar 9-da mənə intina ərizəsinə qol çəkdirdilər, gətirdilər. Onu 10 dənə uşağım mənim o torpağa qol çəkməyib. Bu intina ərizəsinə qol çəkməyib. Bu hadisə, yəni, havaq baş verdi, neçə ilim ondan qabaq baş verdi? 2017-də. Bax bu vaxtlar. Bizi döydülər, torpağa qatdılar. And olsun Allah. Mən bir ana kimi xahiş edirəm. Prezidentimizdən, onun xanımından. Mənə torpaq versin, mən də dolanım da.